Paytaxtda aparılan quruculuq işləri ilə əlaqədar Dilarə Əliyeva küçəsində yerləşən bəzi binaların sakinləri evlərinin sökülməsindən narazıdır. Bu binanın sakinləri iddia edir ki, evləri plana düşmədiyi halda sökülür. Sakinlərin sözlərinə inansaq, söküntü prosesi birbaşa onların həyatına təhlükə yaradır. Deyir ki, burada deməli park salınır, qış parkı. Park salınıb da, qutarıb da, bizim parkla aramızda 100 metr məsafə var. Deməli, mənim o evimin parka heç bir aidiyyəti yoxdur. 19-го на 20-е, это вы знаете все, что был траурные дни наши. Bizim evin ətrafında hər şeyi sındırıb dağıtmağa başladılar. Mən bu zaman evdə oturub çörək yiyirdim. Bütün zirzibil tavandan mənim yeməyimin içinə töküldü. Qanuna görə binanın sökülməsinə o zaman başlanır ki, bütün sakinlər başqa bir yerə köçürülsün. Mən onlardan heç nə istəmirəm. Nə 1500, nə də 10.000 manat. Mən yalnız yaşamaq üçün mənzil istəyirəm. Çünki bu halda qanuna görə mənə sənədi olan təmirli mənzil verməlidirlər. Mənim istəyim, bax, budur. Düşünürəm ki, bu bütün sakinlərin istəyidir. Bəzi sakinlər sökülən və sökülməsi nəzərdə tutulan binalardakı evlərə görə onlara təklif olunan kompensasiyanın məbləğindən narazıdır. Onlar verilən pulun indiki zamanda evlərin real qiymətinə uyğun olmadığını iddia edir. Elə Namiq Məlikov küçəsində yaşayan Sürəyya Rəhimova evin sahəsinə görə məbləğin düzgün hesablanmadığını söyləyir. 106 kvadrat bizim evimizin sahəsi var. Bu 106 kvadrata bizə veriblər 93 min manat. Yəni kvadrata 1000 manat da vermiblər. Bu hadisə olmamışdan bir gün qabaq öz məmurlarının biri əl altından gətirdi əhaliyə bildiriş payladı ki, 1500 manat yerin puludur, 330 manat da kompensasiyadır da, sınan əşyalar, nə bilim daşınma haqqı, nə. İndi 1530 manat yox, sonra dedilər ki, sənin bu 106 kvadratın kateqoriyalara bölünür. Bu hamama pul düşmür, qaraja nə bilim 600 manatdan veririk nə. Ümumi hesablayanda 600-700 manatdan bizə də pul veriblər. Binalarının sökülməsi ilə razılaşmayan bəzi sakinlər hüquqlarının qorunması üçün məhkəməyə müraciət ediblər. Dilarə Əliyeva 183 ünvanında yerləşən binanın söküntüsü davam etdirilir. Bina hal-hazırda yarım sökülü vəziyyətdədir. Sakinlər isə iddia edir ki, bu binanın sökülməsinə məhkəmə müvəqqəti olaraq qadağa qoyub. Biz, deməli, mən Dilarə Əliyev 195-də olan insanlar məhkəməyə müraciət elədik. Bir saylı inzibati iqtisad məhkəməsində və o məhkəmədə qərar çıxartdılar ki, məhkəmə qutarana qədər mənzillər sökülməsin. Buna baxmayaraq mənzilləri sökmək yox, italayırlar. Mən soruşmaq istəyirəm, məni evimdən niyə çıxardırsınız? Hərəsi bir söz deyir. Zülfəli İsmayılov deyir ki, gəh dedi, park tikirik. Ən azı ölkədə müharibə gedir. Bu parkı qoyaq kənara. Ən azı bundan başlayaq. Bundan da vacib şeylər var. Park da tikildi, qutardı. Məhkəmənin qərarı var ki, qərarda deyirik də biz, ev sökülməsin. 3 gündə evim sökülür. Deməli, 3-cü hakimiyyət adlan, məhkəməndə saya salan yoxdur. Düzdür, Avropa məhkəməsinə qədər də gedir. Mən hara gedim, haradan ev alım onun verdiyi pulu? Heç kvadratı orasında düz göstərmir, heç orasında da ki. Deyirəm ki, bəs mənim yoldaşım yataq xəstəsi birinci qrup əlildir. Deyir, sənə xəstənin bizə nə dəxli var? Deyirəm, bəs mən hara gedim? Deyir, o bizi maraqlandırmır, çıxmalısan. Deyirəm, necə yəni çıxım, hara çıxım? Mən demək, dilənçi azıb, mən də çölə atıb dilənçi günlə salmalısınız. Mən heç yerə gedəsi halım yoxdur. Çünki yerim yoxdur. Mənim nə başqa yerdə torpaq sahəm, nə başqa yerdə evim, ya başqa yerə göz dikəcəyim, heç bir şeyim yoxdur. Mənim göz dikəcəyim o darısqal idi. Məsələyə münasibət öyrənmək üçün binaların söküldüyü ərazidə olan Başşəhər İcra Hakimiyyətinin nümayəndəsinə müraciət etdik. O isə sualımızı cavablandırmaqdan boyun qaçırdı. Məsələ ilə bağlı Başşəhər İcra Hakimiyyəti ilə dəfələrlə əlaqə saxlasaq da zəngimizə cavab verən olmadı. Şirin Abbasov, Elvin Hacıəliyev, Yurt Xəbər.